Nəzərə alsaq ki, hal-hazırda döyüş gedir və bir çox həkimlərimiz döyüş bölgəsində könüllü olaraq hətta yollanıblar. Bu xəbərlərdə eşidirik, bilirik, görürük. Ona görə də özünüzü qoruyun, çox xahiş edirəm, özünüzü qoruyun, maska taxın, xəstələnməyin, soyuq dəymədən özünüzü qoruyun ki, fəsadlar çoxalmasın, saylar da çoxalmasın. Biz bu sayları hər dəfə səsləndirəndə əziyyət çəkirik. Bununla bağlı elə süjetimiz də var koronavirusla bağlı. Gəlin birlikdə baxalım. Yəqin ki, virus yoxdur, ya necəsə. Məncə bitir. Elə mi? Bəli. Niyə elə düşünürsən? Çünki say getdikcə azalır. Çoxdan bitib. Ya bunu nəyə görə deyirsiniz? Çünki əvvəlki kimi, yəni necə deyim, inandırıcı gəlmir. Son günlər ölkəmizdə koronavirusla bağlı yoluxma sayının azalması insanlarda müəyyən qədər arxayınlaşmaya səbəb olub. Bəli, bəzi insanlar düşünür ki, artıq COVID-19 virusu bitib, özümüzü qorumağa, müəyyən qaydalara əməl etməyə ehtiyac yoxdur. Təəssüflər olsun ki, bəli, biz bunu müşahidə edirik. İnsanlar sanki arxayınlaşıblar, bu karantin davranışlarına əmr eləmirlər. Biz qətiyyən karantini yaddan çıxara bilməliyik, çünki dünya bugün bunun ikinci dalğasını bəzi yerlərdə yaşayır. Bəzi yerlərdə sərt karantin tədbirləri həyata keçirilib, Avropa ölkələrində. Belə olan halda biz bunu qulaq ardına vura bilmərik. Payız aylarında digər xəstəliklərin də artdığını deyən ekspertlər insanları mümkün qədər ehtiyatlı olmağa çağırır. Xüsusilə nəzərə alaq ki, soyuq dəymə xəstəliklərin də bu payız vaxtı xüsus çəkisi artacaq. Çünki hər il bu mövsimi soyuq dəymə xəstəlikləri olur. Bunların COVID-lə oxşar əlamətləri də var, qızdırma, üskürük, halsızlıq və s. kimi. Ona görə də bunların differensiasiya məsələsi də xeyli problemlidir. Nazirlər Kabineti yanında operativ qərargahın tibbi eksperti Rəşad Mahmudov deyir ki, artıq hər bir insan COVID-19 virusunun yarada biləcəyi fəsadlardan xəbərdardır. Bu günlərdə hər kəs həm də ona görə ehtiyatlı olmalıdır ki, koronavirusla bağlı hər hansı gözlənilməz alovlanma reanimasiya yataqlarının COVID-ə görə sərf olunmasına gətirib çıxara bilər. COVID-lə mübarizəni daha da biz ciddiləşdirməklə, ölkədə infeksiya ehtimalını azaltmaqla, infeksiya ilə mübarizədə istifadə olunacaq tibb personalının bir mənalı olaraq COVID-li xəstələrlə mübarizədə deyil, daha çox bugün ehtiyacımız olan əskərlərimizin təhlükəsizliyi və sağlamlığının qorunması üçün səfərvər olmasına dəstək vermiş ola bilərik. Koronavirusla mübarizədə isə qələbəyə gedən yol 3 sadə qaydadan keçir. Qapalı məkanlarda maska taxmaq, məsafə saxlamaq və gigiyena qaydalarına əməl etmək.